Anahtar salım kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Gelinlerin derdi baldız olur ya kaynana, kaynata göz yumur buna. Yakşı kaynanalar gelinlerle gedir yola, yakşı baldız da var ha. Kaş bizim baldız, duşa baldız eline, belki acıyor geline. Kaşar salım kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Kaşar salım kırsak kız, sen yana sana baldız. Ne cür ki ben yanmışam, odlana sana baldız. Yaxşı da sən də bu. Birdən başında pit olar. Ay mama. Camaatın əlinə pul gələndə bizim gəlinin başına pit gəlir. Pit ki? Bitləri dərmanla öldürmək vəhşilikdir. Sizdən başımız pişdi. Kardus alfanları başınızda. Bilməyiblər. Başqa bir şey. Başqa bir şey nə? Bitlər hamısı ölüb, yoxlaya bilər. Bilməyiblər. Bir dənə də variant var. Variantlar onu öldürüb səni. Səhərin hortuşkası açılmamış, yenə nə pişirirsən sən? Dilbər, sənin də sabahın xeyir, Dilbər. Elə bil, eşitdim ki, bizə sabahınız xeyir dedin. Bütün evi yumurtanı götürüb. Dilbər, axı sən özün məntiqli bir adamsan. Yumurta pişən evdən asvijit eləyisi gəlməlidir. Nə yaman əstirirsən, hə, özünü? Qorxma, ətini yemədik. Mən də yumurtadan pişirmişəm də, heç gör qonşuya iyi gedibdirmi? Sən pişirdiyin heç nəyinisi heç yerə getməyib. Bilsən niyə? Çünki sən heç nə pişirmirsən. Bu bədbaxta pişirdirirsən hamısın, yürləmsən. Yekə kişisən, hə, bir qarın yeməkdən ötəri arvat tərəfə yıxılma. Panyatkasız. Belə olur da, atadan, anadan yar şirin olur. Bu da bacının əməyi. Hiç bilmem harama yiyirəm. Ay, sizin sabahınız xeyir olsun. Bir dənə sən çatmırdın, ha. Ay, bu evdən nə qəşən yeməyi gəlir. Yəqin Dilbər bacı pişirib. Hey! Dilbər pişir bir. Bildiyin nə var? Dilbər yemək pişir, İva pişir. Dilbər hər şeyi atır qazana, Dilbərin qorxusundan yemək özü pişir. İva pişir. Dilbərin qarşısında hər şey pişir. Bunu tərbiyə pişirir. Özü elə pişirir ki, hətta pişmiş toyuq öz yumurtasına baxıb gülməkdən ürəyi gedir. İyidir, gəlir. Şi, bu qapı pəncərəni açın, havası təzələnsin də. Yəqin tavanı yandırıb. Az kömək eləmirik, açmışıq. Bu, mən nə dedim? Bu, dedim ki, tavanın dibini yandırıb. Ay, mələ, o tifaldi, onun dibi qarı olur, materialı elədi. Qıcı şey sən də, nə biləsən? Qıcı. Bəzilərində materialı badoş kimi də. Nə deyirsən, üzvə qayıdır. Ay, Tofiq. Be, bu stullar nə ki? Cavan müəllim. Təzə biznesə başlamışıq. Hə. Nə biznes ya, nə biznes? Hə? Ölü işlə girişmişik də, hə, tamam məlim. Siz öləsiniz, hə.
Dirilərin içində çox yaradız, qaldı indi ölülər, hə? Bir də diyanı görməyə, başa düşmədi. Nədir? Mürdəşir düzəlmişsiniz, hə? Hə, yox, hə, cavan məlim. Bax, buranın stol-stulunu yasa arendaya vermişik. Tofiqə də faizini verəcək. Hə də? Qaçay! Qaçay, vəssalam. Qab-qaşığı da verdim, getdi. Sağ ol, Gül Paşa. Hətan Paşa. Ay, kişi diyanın görüm, qab-qaşığı da veririz. Biz yeməyi yenidə nədə yiyəcək bu yeməyə, hə? Şey, bəlkə bu günü aclıq elan eləyəsiniz. Hə, nə olar, tüm kollektivlə bir yerdə qəşək aclıq elan eləyirsiniz. Belə də ki, nə istəyirsiniz, zakaz verin yeməklərdən. Mən pulunu verəcəm. Nə deyirəm, qoy sən deyən olsun. Olsun. Amma bax, ha. Mən yiyənəm, ha. Yeməyi xoşlayıram, ha. Problem yoxdur. Narahat olmayın. Problem yoxdur. Yaxşı qaçay. İndi mən o stol-stullar ki, prokata verib onlara görə pul alacaqsan, ha. O pullar sənin canından belə qəpik-qəpik, manat-manat çıxardım, sən də bax. Paşa. Paşa bax. Adamın gərək əlinin duzu olsun. Əgər məndə bir qırıq duz varsa... Mən duzlu yemək xoşdamam. Çay da çox açıqdır. Mən tünt çay da xoşdamıram. Vay, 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 vay. Nə yaman xasiyyətin tüntləşməyə sənin. Ən nə vaxta qədər sən bu sərçə başa pakrvat eləyəsən. Onun yaşında mən... Ərə getmək istəyirdin, amma arzun hələ də ürəyində qalıb. Hoppa! Tərbiyə! Əgər bunda bir qırıq tərbiyə varsa... Tərbiyə, sən öləsən, əlində padnos qaynar çayla gələndə yıxılaram üstüvə, səni yanıq-yanıq eləyərəm, ha! Olan qalanın da yanar! Dilbər, bax sən üçün qəsdən onda səhv tapmaq istəyirsən. Tapa bilmirsən, keçirsən suiqəst eləməyə. Vay, vay, nə səhv, hə, nə səhv? Bu elə başdan əyağa səhvdir də, özə təbiətin səhvi. Elə bir səhv ki, onu mən dilbən belə düzəldə bilmirəm, ha. Ah, əlindəki kohtadırı mən almamışdın mı? Öz başımı yiyəsən, hə? Hə, odur, nə olub ki? Ay, sağ ol, amma iki dənə kofta almışdım mən. Bunun birini qaytardırdı, bəyənmədi. Bəyənməz, amma onu dilbər alın. Amma başqası xalqın gəlinlər olsaydı, ikisinin üst-üstə giyərdi ki, nə var, nə var, baldızın gözünə girdi. Mən deyən lazım, köy başa, bu nədir ki, sən gir, buna kirə kofta alın, üstü sağ gəldi. Ay, sən pöşələr, yandım az qaynar çay, hara verirsən? Bunlar səni öldürməsə, əl çəkməyəcək. Az, bu bədbaq məğarsın, ikidən koftanın üst-üstə geyinsin. Ay, zalim balası, sözləri o qədər surətlin deyirsən ki, çatdırmırsan, yerində işdirirsəni. Az, beynimin karobqası dağılırsan, indələs sənə dil mənə. Tərbiyə, sən baxma ki, baldız sözə balla başlayır, ha? Yadından da çıxmazsın ki, axı dızla qar, səni dızla yərəmə, bizim səni yərəmə. Bezdirdiniz siz məni! İndi mən deyirəm Dilbər, sən qulaq as. Bir də mən görsəm ki, sən bu evdə boş bir şeyin üstündə dava salırsan. Mən bu evdən çıxıb getməsəm, bu binada ən patlayan adam kimdir? Binanın komendantı, hamı deyir ki, o pis adamdır, ən axırıncı adamdır. Bax, mən bu evdən çıxıb getməsəm, o binanın komendantından da patlayan adamam. Gəlib qayıtsam, mən üzümə lənət. Dincəldim, dincəl. Ürəyini partladım, öldürməsən sən üstə dincələn dövsəm. Ta getdi, dincəl, indi gəşək dincəl. Qaçay! Ay, qaçay! Bəli, cavan mən. Mən Hətən Paşa dedin. Bəli. Nə vaxt dedim Hətən Paşa? Bu deyindi. Ged qaçay çağır Hətən Paşa. Gördünüz yenə dedi Hətən Paşa. Sənə deyirəm ged qaçay çağır, tez elə qaçay çağır.
Tofiq, mən stolsuzlularım alacağım. Bilmirəm. Bilmirsən, ha? Qaçar. Mənim stolsuzlularım alacağım. Hə, stolsuzluğa görə narahatsınız. Deməli, bilirsiniz nə dərdiyim? Elə bil ki, Panatkada Morlanın stolsuzluğu yoxudur. Ona arendayı verdik, rahat otursun. Qaçay, mən sənin başın işləmədiyin bilirdim. Bilirdim başın işləmir. Nə ola, heç olmasa o işləməyən başın bir bağlaca da olsa işlət də. Arada bir ciddi bir işlə məşğul oldu, ha? Bəli, bəli, düz deyirsiniz. Arada itəlib xotlamaq istədim, amma işə düşmədi. Cavan müəllim, bunun başını ustaya göstərmək lazımdır. Yağ yiyir. Görmürsünüz necə başı yağlanır? Dincəldi. Dincəli, dincəl. Sən, o sən, qardaş bacını bir-birinə düşmən eləyirsən, hə? Bir atanın belindən gələn, bir ananın qarnından çıxan qardaş bacını bir-birinə düşmən eləyirsən? Ay, Dilbər, mən yazıq neynədim axı? Az iş gördüm, ey səndə. Mən hələ bacını qardaşa düşmən eləyən gəlin görməmişdim, gördüm. Sənin balaca canında nələr varmış, ay, az, yo, nə darsın, mələk? Az günah məndədir, günah məndədir ki, bu gələn günündən mən buna baldızlıq eləmədim. Mən buna oldum bacı. Yenə göstər də özümü də, göstər də özümü. Tərbiyə, baxmaram qardaşımın arvadısan. Sən ölməyəsən, səni götürüb gedəcəm yarmarkaya. Ondan da qəşək koftalar alacam. Giyinərsən, gəzərsən, ciciş. Ah, sən kimin gəlinin ənəksiksən ki? Qəşik, koftalar giysin, gəzsin. Dilbər bacı, elə bir sözlərin düz getmədiyi. Bunu qoy ora, yerində qalsın. Yaxşı, orada qoy, yerində qalsın. Qoy, böyürəm. Sən, hədiyəm, hər şeyin üstündə kefimi çorlama. Belə şeylərə görə küsüb getmə. Hər evdə söz söhbət olur. Mənim sənə bacım məsləhətim. Valla, bir də görsən elə ana-bala arasında da söz olur da. Bax elə götürər mələk səni. Sən Allah, ananın aranda söz söhbət olmur. Yox. Dilbər, Səmaya xalanın qızının əri iki arvad saxlayırdı. Üstü açıldı, söz söhbət oldu, tutardı. Şükür. İngiltərə ilə Fransanın arasında 100 illik müharibə oldu, qutardı. Amma sənin bu söz söhbətin qutarmır, Dilbər. Yusif, o 100 illik müharibənin axırı necə qutardı? Heç nə, iki ölkənin arasındakı sərhəddə qoyun kəsdilər, elə kavabla... Az mən nə bilim nəzər qutardı, niyə qutardı? Tarix müəllimiyəm mən. Yusif, sən əsəbləşməyə, onsuz da biz bu evdən köçünə kimi bu söz söhbət qutaran deyil. Fikir verir, danışığına bax. Niyə elə deyirsən? Başa düşmədim. Mən yazıq sizə neynirəm ki? Yaxşı, nəysə. Mən düşürəm dükana, bir şey zədə lazım deyə bə. Yox, bacın qurban, heç nə lazım deyə. Düş eləcənə, havanı dəyiş gəl. Biz elə oturmuşuq da iki bacı qəşəkcənə söhbət edirik, can. Ha, can. Dilbər, ha? Gör, nə almışam, ey. Nə almışsan ki? Gör, nə almışam, ey. Sən demə, Dilbər. Sarıköy, tək bu yeməklərə dad vermək, nə bilim, qəşəng rəng vermək məsələsində əla deyilmiş, ey. Sən demə, bu sarıköy, mədə-bağırsaq sisteminə düşən bütün zərərli maddələri məhv edilmiş. Tüm qan damar xəstəliklərinə, oynaqlardakı artrit, qandakı xolesterinin miqdarı, qandakı şəkərin balanslaşdırılması. Əşi, bu sarıköy dəhşət imiş, mən bunu belə bilmirdim. Tüm zərərli maddələri məhv edir də, xərçəng xəstəliklərin qabağını alır, qozalmağı gecikdirir. Bundan sonra hər gün sarıköy alacaq. Yusif, bax. Dulce Gold var ya. Bir kapsul aslında 750 mg tertemiz halis sarıköy var. İç,
şirin yaşa. Yoxsa toz sarı kökü gətirmisən. Elə şey olar. Eşdirsən, aptekdən də ola bilərsən. Yox, belə ərinirsən də, düşmək istəmirsən, aptekə getmək istəmirsən. Zəng eləyirsən evdə 012-929-a. Zəng eləyirsən, sifariş verirsən, gətirirlər evə. Vəssalam. Dolce Gold. Dolce Gold. Ben de bu kadar sarı köşüne iniyor. Deyirəm maraqlıdır. Ayaq üstə gəzdikcə yaman bəş acıyıram. Deyirəm indi kaş Holland pendiri olaydı, yanında da göbələk. Elə iştahla yiyərdim. Üstündən də soyuq ayran içərdim. Deyirəm elə mən elə yarım nəcə olsaydı, yiyərdim elə. Mən də iki dənə pereşki yerdim, kartoşka ilə. Vəssalam. Qaçaq. Bəli. Sən eşidmirsən, ya eşidib özü eşidməməzliyə vırırsan. Nə məsələdir? Deyirəm ki, bəli. Holland pendiri olaydı, yanında da göbələk. Elə iştahla yiyərdim, üstündən də soyuq ayran içərdim. Nə qədər eləyir? Mən də Cavan müəllimin yediyindən yemək istəyirəm. Bizdə zakazı geri götürmürlər. Cavan müəllim bilmir. Siz ki, yaxşı bilirsiniz. Mən heç o dostlarımın behini də almamışam. Nə gedirsə, mənim cibimdən gedir. Bildiniz? Bay. Zəng gəlir. Bay, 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 bay. Qardaş, nətərdir vəziyyət? Deyirəm, yeriniz dardısa. Bax, buradan tikiş maşınlarından göndərim, cəmaat rahat otursunlar. Nətər? Ölüb yanınız yoxdur. Hanı əbəs o sizin mürdəşiriniz? Ölüb? Yəqin onun özünü yiyorlar. Narahat olmayı, sizi göndərəcəm xan kişinin moykasına. Qəşəng onu kontaksız şampunlasınlar, yusunlar, qurulasınlar, göndərsinlər evə. Artıq sözə ehtiyac yoxdur. Mürdəşir, taparıq. Az xaladelik bombalan boşdur, sənin evdən xəbərin yoxdur. Yeməyə özün aldı, amma ərinə evə nəsə aldırmağa yox. Dilbər, bayaqları Yusuf deməz ki, evə nəsə lazım salım, sən demədin, yox. Az mən dedim. Bəs sənin mərifətinə nə olub, qanacağına nə olub, panyatqana nə olub, hə? Pomidordur, xiyardır, kök var idi. O da çox dadsız idi. Bizim nə? Tərbiyə, tutaram səni, doğuşan balası kimi, kələmlə bırakını. Götürürsən, bax, belə xırda-xırda doğruyursan bunu. Bax, belə-belə xırda-xırda doğradın, atırsan qazanın içinə. Özdə qazana suyu həmişə qaynardır. Soyuq su yeməyin dadını qaçırdır. Bacı qurban, gəlinimizə boş pişirmək öyrədirəmə, pişirsin, datlı-datlı yiyək. Nə? Bayaq demədin ki, xalacın yiqon boşdur, bəs mənim yeməyə üzüm ağdamı nə saldırmağa yox? Yusuf! Mən dedim... Hə, sən dedin! Mən sənə elə söz dedim. Ayıb olsun tərbiyə, çox ayıb olsun. Mələk heç yerə bu evdən getmir, bir yaxdan yanımızda oturub. Mələk, sənə and verirəm, səncə, bu mənim üzüm, o sənin üzüm. Səncə, bax düzünü denəm. Mən buna elə söz demişəm. Hə. Nə vaxt dedin, nə vaxt dedin, ay tərbiyə, bax, niyə şər atırsan Dilbər bacının üstünə? Biz gördüməyik bunda. Yaxşı, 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 sən ala, fikir verin, fikir verin. Yusuf, bacın qurban olsun bu oyuna. Get, o zibilimiz dolub daşın, onu apart ola, tərbiyə atmasın, qonun qonşudan ayıbdır, təzə gəlində, adama nə deyərlər? Zibilimizi at, gəl, biz də qəşək-qəşək borçlumuzu bişirək, qaqaşımız da gəlsin, yesin. Get,
bacım qurban. Get, evi yoxdur, qoy oturmuşam. Tofiq, karoçu bilirsin. Gelirsen o hemenki yas yerine. Meydin yaxşı, üzün, koltuğun altını kırxırsan, yursan, kuruluyursan, kaydıp gelirsen. Eşittin mi? Gel, bak bu sen ya. Sesen gəpi. Yoldan pambıq alarsan. Yaxşı, gel. 50, 70, 80. Yol pulumu da bey de. Gel, bu 5 gəpi de yol pulumu. Mənə bax, mən meyitdən qorxuram. Cəmat səndən qorxur, sən nədən qorxursan? Doğrudan yadımdan çıxmamış. Sənə bir söz deyim. Eşidirsən, bu pambıqlayanda qulağını biraz ehtiyatlı pambıqla. Qulağının pərdələrini zədələyərsən, birdən o dünyada sorğu-sualda heç nə eşitməz. Yaxşı? Yaxşı da. Gedi. Get, sən get. Deyirin, yeri, yeri. Aa, sən o qədər qudurmusan ki, qardaşımı qızışdırıb üstümə göndərirsən, sən öləsən. Yolaram sən bu tiftik saçlarını, keşniş şüyüd kimi bazarda dəstəsi 30 qəpikdən sataram. Bir sən sən neyin yerəm, başına itin oynayacaqam, saçına, başına. Ay, sağ ol, bir dəqiqə, bir dəqiqə. Saçını bana belə yığaq. Belə yığaq. Ay, sağ ol. Həmişə səhər deyirəm ki, qaldır yuxarıdan belə qəşən yığda saçıbı. Necə gəldi, bıraxırsan belə. Ay, sağ ol. Sən belə yaraşır. Həmişə belə elə də. O birisi kimi isə nito qalır. Belə əladır. Can, bacı qurban, siz oturun, mən sizə qəşək pür rəngi çay gətirim. Yaxşı? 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 Of, sən deməmişəm, Yusif gələndə mən tez xəbər elə, yatırsan, əyəxdə. Dilbər bacı, sən bilmirsən ki, mən Yusifi görəndə nitkim quruyur, ay, dilim lal olur, söz tapıb danışa bilmir. Yaxşı, ətimi tövməyin sən Allah. Az danış. Tez ol, bro, çay sus. Tez ol. Bacıma göz dəyməsin, yaxşılığa doğru dəyişib ayıma. Nə? Dəli sənsən, Yusif, Dilbər səni görəndə özünü elə aparır. Dəqə, ay, bacı gəlir pür rəngi çayla. Mən başa düşmədim. Mən öz adımı gözəl gəlinimizin ağzından mı eşitdim, yoxsa qayıbanə qeybdən səslər mi gəldi mənə? Yanlış mı eşitdim, duydum? Yox, prosto danışırdıq ki, Dilbər yaxşılığa doğru dəyişib. Yusif dəyişib eləməyib, sən deyirəm artist eləyirsən yanında. Oy, tərbiyə. Kir verir, tərbiyə. Ay, tərbiyə. O nə danışıqdı danışırsan? Mən artist eləyirəm. Mənə artist deyil, ev yoxdur, deyil də. Mən axı sənin xətrini çox istəyirəm. Heç olmasa gətirdiyim o çayasa da hörmət qoy. Dur az, dur gedək, qoy çayları üstə. Biz mali olmayaq, çayınız için. Gəl buram. Yaxşı Yusif, mən sənə sübut eləyərəm. Sən düşmən yarım saat həyətdə gəz gələrsən, yaxşı? Yusif, hər şey yaxşıdır. Haa. Şükür, şükür. Həmişə belə evimizdə mehribançılıq olsun. Can deyək, can işidir. Ətən Paşa. Deyirəm, indi yaxşı bir təbii nar şirəsi olaydı səhərin. İçiydim. Sən nə deyirsən, sənin fikrin nədir, hə? Elə mən də cavan verir. Eşidirsən də, qaçay. Elə bu? Kingizə bir butulka bəsdir. İkimizə bir butulkadan nə olacaq, elə ay qaçay. Bəsdir, bəsdir də.
Tövbe, ne olur? Meyit nesi narazı getdi? Yox. Meyit yersin deyəsən, meyidinə qoyub sən. Hala yox, hey, yox. Meyit bizə ne dedi? Gəldi. İlkə kişisin, gəyirdi, gəyirdi də. Ona bilsin, ölməmişdən qabaq qazısı su içib, məssalam ona görə də köp verib, indi yuanda ona bura çörmüşsünüz, gəyirib də. Bəşi, boş şeydir, fikir verməyin, hə. Söz danışdım. Bay, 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 eşitirəm, qardaş. Yasınız nətər gedir? Yaxşıdır. Nətər? Murla gəlməyib. Niyə ki? Hə, dostları ilə saunaya gedir. Baho, molla lazımdır. Hə, qardaş, narahat olma, bir şey fikirləşərik. Hə, bir dənəsini tapıb göndərirəm sənə, narahat olma. Yaxşı, Dilbər. İndi mən sənin səsini telefonu yazıb Yusifə qulaqdım, sən də bax. Get o paltarları yox. Gəzələ, eləmə ki, Yusif gələnə kimi sən özünü quru yum, yaş sərim. Dilbər, bugün yorulmuşam, olar sabah yum. Sabahda başqa işləri görərsən. Tərbiyə, bugünün işini heç vaxt sabaha saxlama. Va, dəldən doğru xəbər. Düz deyir mələk, büyünün işini sabaha qoymaq olmaz. Eşdirsən? Sən nənəm, deyirəm, dur paltarları yox. İki verim. Yaxşı tərbiyəm. İndi sənin dərsini verim sən də bax. Hər dəfə biz bunu döydükcə... Sırtılır. O heçə öz yerində səs göy salır, qonşunu yığır qapıya. Sən belə elə. Eşdirsəm, gələ indi elə eləyək ki, bunu döyəndə heç kim eşitməsin. Necə, necə? Sən televizoru polunu xod elə. Tez ol, tez ol. Açdım, dur. Aç, dur da. Hara gəlsin, oradan. Qardaş, qəti qorxusu yoxdur. Narahat olma. Sənə bir molla göndərirəm. Hə, onun özünə də bir molla lazımdır. Yax. Can, qadan alırım, Gülpaşa. Ux, ədəbəsdir də. Hə, bir dənsə mənim adımı düz demirsəni. Yaşı qabağın demə, paşa denən bəs eləyər. Hə, paşalıq sənə yaraşdırır. Mənə bax, o yastı gedib mollalıq eləyə bilərsən. Mən, nə? Ada, gör nə gözəl diksiyan var. Gül kimi oğlansan, gedirsən əynini dəyişirsən, gedirsən düz oyasan. Didur, didur meydi ilə. Mən orada nə deyim? Hə, hürmətini eləyəcəm. Hürmətini eləyəcəm, sənin get. Dur, dur, get. Verəsən, hə? Hə, bənə? Didur. Ağırlı Gülpaşa, gözəl Gülpaşa. Burada mahnıdan başqa işləyən səsi gəlmə qədər. Gəl, bacı, gəl, gəl. Ay, ay, sənin, bu da mənim. Yusifə. Can, bacı qurban. Əlimiz yansın, əlimiz köşələnsin. Bilməmişik, biraz duzlu olubdur, elə. Əş, eybi yoxdur, eybi yoxdur. Sonra tərbiyə bizə başqa yemək sifarişini verək, biz də onun üçün eksklusiv yemək hazırlayarıq. Hazırlayarıq, niyə hazırlamırıq ki? Canımız çıxar, hazırlayarıq. Gəlinimiz də tatlı-tatlı yiyər. Yedə.
Pultu ver mənə, pultu ver. Az, bu nə dırnaq? Ah, ah, bu nə saç? Bu nə dəri? Par par parıldıysan, işin saçırsan, neyinə bizən? Sən ki, belə gözəl deyildin. Saç, dırnaq, bir də dəri. Özün bilirsən ki, həssas mövzulardır. Çox. Üçünü bir anda gözəl saxlamaq mümkün deyil. Buna görə bizim köməyimizə Dulce Shine gəlir. Dulce Shine, zəngin biotin, vitamin kompleksi sayəsində saçlarımızı parlaq, dırnaqlarımızı möhkəm, dərimizi isə daha canlı edəcək. Hətta... Bəs mənim niyə indi yenə kimi bundan xəbərim olmayıb? Yaxşı, qulaq az, mən onu hərdan ala bilərəm. Bütün apteklərdən ya da 012-929-a zəng vur, sifariş ver, gətirsinlər. Az, mən hövsələm var, zəng eləyim, sifariş verəyim, sonra gözüm olar, gətirsinlər. Elə özüm indicənə düşüb, aptekdən alacaq. Mən getdim. Qulaq az, adı nə tər idi? Dulce Shine. Dulce Shine. Hı-hı. Düz deyirəm. Dulce Shine. Dulce Shine. Aha. İstəsəniz yiyərsiniz, hə? Bunlar da elə bir qarın açıblar, deyəmirlər. Bütün günü yiyirlər, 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 hə? Bir paz olunlar, hə? Hə? Nə qədər yemiyorlar, hə? Boy. Tofiq! Deyirəm indi, nə olsaydı belə iştahla yiyərdin, hə? İki dənə göy qutabı olsaydı, elə yiyərdi. Hə, demək sən iki dənə göy qutabı yemək istəyirsən. Hə. Ancaq mən iki şiş quzu kababı yiyərdim. Hə. Üstündən iki şiş hinduşka kababı yiyərdim. Üstündən iki üç şiş bu badımcanla pomidorun içində quyruq əla gedərdi. Eşidirsən də, qaçay. Eşidirəm. Eşdirəm. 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 Gəl. Üstündən də sərin kompot. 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 Başa düşmədim, qaçar. Bəs bunun pindiri, qatığı, süzməsi hanı? Ala. Ala. Al. Tofiq, sən bilirsən ki, bütün bu naz nimətlər çörəksiz yeyilməz. Sən bilmirsən, qaçay. Ay, ətun naz. Tofiq bilirsən, bilmirsən. Hediyəm. Qaçar, hamının çörək pulusunu verdim. Mənimlə 40 qəpirin bəs hara getdi? Ver onu da mənimlə gedim də. İki dənə göy qutabı gəlsin? Yo, yo, gəlməsin, gəlməsin. Doydum bəsimdir. Doydum. Vay. Ay, ay. Eyb yox. Səs üzü yaza bilmədim, indi öz üzü çəkib göstərərəm. Az, tərbiyə, sən nə belə rahat-rahat oturmuşsan divanda, elə bir şah oğlu, şah abbasın qızı sən az. Azər, dur! Dur, gəl qablarımı yuqurula. Burada sən hambalın zadın yoxdur. Döyülməyə satılmıyım. Az o qədər onun saçını yolub-yolub-yolub köhnə süpürgəyə döndərmişəm ki, başına tük də qalmıyor və azalıb. Eybi yoxdur. İndi gör onun başına nə oynatacağım. Az, sənlə də ölə. Qudurmusan sən? Qudurub. Qudurağı nə inirlər?
qıdızlıq iğnəsi vururlar. İndi mən onun iğnəsini vururum, o da baxsın. Ay. Əti. Nə oldu sənə? Ay. Gülpaşa. Nə oldu? Sakit olun, bir dəqiqə yanın görü. Getdim. Şşş, sakit. O Ayətən Paşa. Nə olub o sənə, nə gündəsən? Nə olub? Getdim üzr məclisinə. İçəri girəndə növkəmdən nə tər çığırdımsa, çıbaylarınızdan görəsiniz. Sonra da qaçay demişdi ki, bir dəm başıma gələn maraqlı əhvalat danış. Yəqin danışdığın hadisəyə görə döyüblər səni. Ədə yox, əhvalatı qoydum qırağa, bir dən lətifə danışdım. Sonra da vurub baş gözümü dağıtdılar. Yaxşı eləyirəm. Ay can, bacı qurban, bacı qurban. Heç qoyaram sən əziyyət çəkəsən. Ölməmişəm ha. Hamısını özüm qurulayacam. Hamısını. Dibə bacı, icazə verməyim. Yox, yox, ay qız. Ölməmişəm ki, eləyirəm də. Sən ondan sonra Yusiflə tərbiyyə qəşək pürəngi çaydan zatdan hazırlar. Qoy gəsinə orada, mehri bacasın, otursunlar, içsinlər. Mənə mənim gözüm üstə. Yol, yol, lazım deyil. Bacı, sən də xəcalət versən. Əşinə xəcalət, qardaşımsan da. Sən də ki. Mən heç bilməzdim sən belə ki, yaxşı bacısın. Ay Yusif, o vaxtı sən balaca olanda uşaq idin, yadıva gəlməz. Ata-anamız bizə tapşırdı ki, dedi ki, sən canım Dilbər, elə elə ki, Yusif bu dünyada hər şeyin yaxşısına sahib olsun. Sən də dünyanın gözün kör qoydun, getdin tərbiyə ilə ailə qurdun. Sözün yaxşı mənasında. Yusif, sən bir dəqiq olar. Gəl, gəl işimizi görək. Çayını siz apar, qoy içsinlər. Süzdüm, edəmiş, süzdüm. Yusif, bax görsən burada olmayanda onlar mənim başıma nə oynatırlar. Eyb yox. Səsinizi yaza bilmədim, indi özünüzü çəkib göstərərəm. Bu nədir? 10 saniyəlik videodur ki, gəlib divanda oturursun. Bunlar vayn çəkmək istəyirdi. Nə vayn? Ver bura. Ay, daha çıxındı, yer qutardı. Yusuf, nə istəyirsən and içim ki, bunlar özlərini sən yanında belə aparırlar. Təbii, bəsdir də, bezdim necə sənin bu söhbətlərindən. De, əvvəl nə olub, olub da, indi yazıq istəyir, yaxşılıq eləsin, pardon, sən başa düşmürsən. Pardon, sən. Uzatdı nə səndə lan, mən getdim işə. Məsçək! Hər şey istəmirəm. Çıq! Yuy! Ay, çıq! Deyəsən, planın alındı. Yoo, nə danışırsan. Hələ final durur. Yadında saxla. Soyub, soyub, heç vaxt quyruğunda saxlama. Soymağa başlamısansa, axıra kimi soyub. Deyirəm, Dilbər bacı, bəlkə tərbiyə 5-6 dənə kartof verə soysun, qızartma eləsin, biz də yiyək. Ürəyə və kartof qızartması düşüb. Yox, yox. Az yaxşas, yox. Mən planım başqadır. İncimə, bu planda sən mənə lazım deyilsən. Odur ki, get, ocuva 5-6 dənə kartof qoy, soya-soya, təmin edinizə. Getdim, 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 getdim. Mən belə. Cavan mənim. Mənim deyəsən ağzımdan gözlərim əyliraq yaxşı görmürəm. Bıy. Nə oldu buna? Görsən məni. Hələ mənə demirsən nə gündür. Sən demirsən deyəndə ki, pullar səndən də mən gedir xərcləyə canımız qalsın da. Mən də yasda nə təhər tənqidimsə, aşı yemək əvəzinə üstünə spirt töküb yandırıb, oyunu-oyunu aparıb qoydum mərhumun arvadının qabağına. Elə əcəb oldu sənə, Gülpaşa.
Halva halva demeyle ağız şirin olmur. Verdiğin pullarla gidin yemeği alın da özünüze. Bay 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 kardeş, ne var ne yok? Kabir kazanınız yoktu. Besanızsın o görüşeniniz. Kentte hamam kazmağı yedim. Bilirsen ne terdi? Bu görüşen meselesi biraz çetin meseledi. Narahat olma, bir şey fikirleşerik. Cavan müəllim. Qaçan, başın xarab olur. Başın xarab olur sən. Nə qədər desən pul verəcəm. Başa düşməlim, ha? Kişilər, mən heç görüşənə oxşayıram. Mən pula görə belə iş görmürəm, başa düşdün, yox. Yox, he? Nə qədər? Sən balla. Yusif, mən bu tərbiyəyə nə qədər yaxşılıq eləsəm də xeyir yoxdur, qardaş. Sənə görə, ailənin dağılmamasına görə susuram. Amma da bu qədər də olmaz da, bacın qurban. İnanmırsansa, gizincə gəl, qapının ağzına qulaq as. Halal de sənə deyil, baş döyülü, çirkör dəftərdir. Tərbiyə, ay tərbiyə. Heşidirəm. Adına qurban olaram. Gəl oturaq bir yerdə dəftəşək. Nə? Can nə? Deyirəm, gəl oturaq bir yerdə baldız gəlin. Baldız gəlin neymiş az? İki bacı, oturaq bir yerdə dəftəşək. Mənim dərdimdə güya sənə nə, Dilbər? Güya sən mənim halıma yanırsan da, Dilbər, insan bu qədər də küzdə olmaz da. Mənə deyirsən, iki yüzdü. Bu dəqiqə sənin leşini atdım. O yüzünə də, bu yüzünə də nə ağlayardım. Heyf, heyf, əlim qolum bağlıdır. Yusuf, sən də daha gəl, çıx da. Görəsən, cavan müəllim qəbri qaza bildi. Niyə qazmı? Demədiyi puluna minnət. Qazar. Boy. Cavan müəllim, siz niyə belə yaşısınız? Neynim, bu mərhum üçün qəbri qazanda qəbirdən su çıxdı. Biz də məcbur olduq, mərhumu vadanas paltarında bastırdıq. Ona görə üstüm tez su olub da. Bay, bay, bay. Söz arasında söz qatma. Tez elə pulumu ver görüm. Mən də pulumu deyəm. Mən də pulumu deyəm. Yaxşı da, yaxşı yasından pul alıb verəcəm. Bay, tez elə. Bay, zəng gəlir. Yaxşı yasidir. Yəqin zəng gəlib ki, pulunuzu verirəm. Davay, danış pulumuzu ver. Alo, bay, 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 bay. Can, nə çatmır yenə? Hə? Nə tər? Ölü xoqduyub? Daha da yaxşı. Sevinərsiz onda. Nətər? Necə? Alo? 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 Ay, qaça! Nə oldu, nə deyirlər? Deyir, ölü təzdən dirilib. Bunun ki, öləndə çoxlu borcu vardı. Hamı halal eləmişdi. İndi xortduyub. Hamın borcu geri istəyir. Deyir, sizin pulu verməyəcəm. Nətər yəni verməyəcəm, ha? Nətər yəni verməyəcəm, ha? Qurban olaram sənə. Niyə elə deyirsən, Aytər? Dilbə, burada nə arz deyirsən? Onsa Yusuf yoxdur. Fikir verir. Mən Yusufə görə eləmirəm ki, ürəyim istəyir ki, eləyirəm. Sən ürəyim, sən nəsin? Sən ürəyin olsun ki, Yusuf nə mənim boşatırsa, gəlb başqa qız alasan Yusufə. Özünü nə türkünə qoymuşsan, indi burada? Tərbiyə! Bu nədən?
danışıqda da mənim bacımla danışırsan sən. Desən mən sənə çox olya vermişəm, ha? Yıxışdıraq özümü! Yusuf... Yusuf eləmə! Yusuf eləmə! Qurban olum eləmə! Lazımdır! Mənə görə sizi yuvanı dağıtma! Eybi yoxdur! Eləmə, başına dönüm, eləmə! Rədd ol gözümün qabağından! Dala otağıma! Yusuf, qurban olum, bağışla! Qışqırma, qışqırma! Yusuf, qurban olum, bağışla! Rədd ol dedim! İstəmə! Rədd ol otağıma! Yaxşı, istəmə, Yusuf! Otur, əsəb, sən Allah, əsəbləşmə. Bacı qurma, çay içirsən, gətirim sənə. Yox, istəmirəm çay içirsən. İstəmirsən. Al. I had nine lives, but I lost all of them. And I've been searching in the night. Ay, dağ mı balası, sun! Bu bəs! İş saxta lazımdır, hər şeyimiz var. Yoo, bacı. Deyim, Mələk. Mələk, ananla aranda sözü o. Ay Allah. Deyim, Mələk. Neydirlər lan, bizim bu yalan. Ay dedem vay. Mələk, sən al. Söz söhbətlər plan deyil. Nə qutarandı? Söz söhbətlər plan deyil. Söhbətlər. Söz söhbətlər də. Söhbətlər belə sözü. Söz söhbətlər. Söz söhbətlər. Söz söhbətlər. Hə. Bu söz söhbətlər tutaran deyil. Bu söz söhbətlər tutaran deyil. Bilmirəm. Bu söz söhbətlər tutaran deyil. İncə.